İbrahim'i bura gətirildi, təcrübəli bir yardım var. Bəli, gördük, bizim özümüzün qabağına gətirdilər. Əslində, mən Mehdi İbrahimovu məhkəmə qərarından, məhkəmə həmçinin həmin qərarın bir nüsxəsinin də faks şəklində ixtisaslaşmış müalicə müəssisəsinə göndərmişdi və buna rəğmən məhkəmə qərarında açıq aydın qeyd olunub ki, o evə təhkim olunub və ev şəraitində saxlanılması və evdə qalması və müəyyən saatlar ərzində hərəkət etməsi məhkəmə qərarında təsbit olunub və eyni zamanda həmin qərarın icrası birbaşa Nərmanov polis idarəsinə həvalə olunub və buna baxmayaraq və onun iradəsinə zidd hal-hazırda gördüyünüz bu atletlər şəhərinə karantin rejiminin tətbiq edildiyi atletlər şəhərinə gətirildi. Deməli, Mehdi İbrahim orada da, yəni 3 saylı ixtisaslaşmış müalicə müəssisəsində də karantində idi. Yəni tədbiq olunmuş variant idi. Yəni onun bura təzədən karantinə alınması nə dərəcədə uyğundur? Yəni o birbaşa olaraq yəni onun azadlıq hüququna zidd bir şeydir. İstənilən halda məhkəmə qərarı Azərbaycanda hüquqi və fiziki şəxslər tərəfindən mübahisəsiz icra olunmalıdır. Hesab edirəm ki, onun bura gətirilməsi, yəni o məhkəmə qərarına ziddir. Və eyni zamanda məhkəmə qərarında təsbit olunmuş o bəndlərə də ziddir, onun üzərinə qoyulmuş öhdəliklərə də ziddir. O polisə qeydiyyata düşməlidir, onun üzərinə elektron bilərzik taxılmalıdır, elektron bilərziklə hərəkət olunmalıdır. Və birbaşa olaraq, yəni bu məhkəmə qərarının həmin hissədə icrasını da qeyri-mümkünsüz hesab edir. Və hesab edirəm ki, məhkəmə qərarına zidd olduğu üçün hal-hazırda onun bura gətirilməsi qanuna ziddir. Bununla bağlı sizin addımlar nədən ibarət olacaq? Mən bununla bağlı ombudsmanlıq aparatına da müraciət etmişəm və onlar qeyd etdilər ki, sabah bu məsələni araşdıracaqlar, bugün artıq gecdir. Və ümid edirəm ki, yəni onu yəni istənilən halda bu məhkəmə qərarı icra olunmalıdır və eyni zamanda məhkəmə qərarını kənara qoyaq, tibbi zərurət də yoxdur. O qaldığı yer onsuz da karantin qaydalarının tətbiq olunduğu və müalicə müəssisəsidir. Zatən o karantin müddətini də keçib və ehtimal eləsək ki, onda tutalım ki, bu xəstəlik var. Yəni, biz olan məlumatı görə xəstəlik olmayıb və sənədlərdən də və eyni zamanda sübutlardan da görsəniz ki, xəstəlik onda ümumiyyətlə olmayıb. Çünki o xəstəlik olsaydı, SMS icazə ilə belə deyim də, yürüşə çıxa bilməzdi. Və ehtimal eləsək ki, lap xəstəlik var. Yenə də o karantin dövrünü müalicə müəssisəsində keçib, müalicə alınıb, orayla bura arasında fərq yoxdur. Bir neçə kəlmədə məhkəmə ilə bağlı deyərdiniz. Yəni məhkəmə ilə bağlı vəsadəti mən vermişdim və məhkəmə təmin elədi və hesab etdi ki, onun cəmiyyətdən tərcid olunması üçün heç bir əsas yoxdur və məhkəmə onu ev dustaqlığına buraxdı. Özünü görmüşsünüzmü? 10 gündə açıq aksiyası keçirirdi. Yəni özünü mən hal-hazırda maşında gördüm. Yəni gördüyüm qədər yəni mən onu əvvəl görməmişəm. Yəni çətsiz dərəcədə arıqlamışdı və eyni zamanda rəngində solğun idi. Və onun aclıq aksiyasını keçirməsi barədə onun ailəsi deyir, mənim hər hansı bir məlumatım yoxdur və çünki onun indiyə nə qədər, bugünə qədər mənim görüşmə imkanım olmayıb. Məhkəməyə də gətirməmişdilər ki, mən onunla kompetensial qaydada görüşmə imkanım olsun. Yəni imkanım olmadığı üçün o barədə səhih məlumata sahib deyiləm. İndi hal-hazırda heç olmasa aclığı dayandırması ilə bağlı burdakilərə müraciət etmək olarmı ki, artıq evdə sağlığına buraxıb, heç olmasa aclığı dayandırsın, yemək yesin. Əslində mənim görüşmə imkanım olsaydı bugün, dedim ki, görüşərəm. Yəni, həkimlər də şərait yaratmadılar, qaçdılar, getdilər. Halbuki onun müalicə müəssisəsində çıxdığını nəzərə alsaq, karantindən çıxdığını nəzərə alsaq, bura imtina etmək haqqı vardı. O imtina etmək haqqından da məhrum olundu. Onun, laf tutalım ki, o simptomlar varsa ev şəraitində müalicə alınması üçün heç bir problem yoxdur. Və bugünkü gündə tibbi praktikada bunu tələb eləyir. Onu nəzərə almadan iradəsinə zidd gətirdilər bura və Mehdi İbrahim də yəni maşının şüşəsində mənim də azacıq danışmaq imkanım oldu. Dedi, mən oraya getmək istəmirəm. Və biz həkimdən tələb elədik ki, yerində imtina ərizəsi yazsın. Və həkimlər də bunu təmin etmədilər. Atıcı
Ermənistan kəndində neçə gün qalacaq ilə bağlayaraq. Yəni onu biz bilmirik artıq. Onu biz bilmirik. Yəni bundan artıq şikayət dedikdə biz rəsmi şikayətimizi Ədliyyə Nazirliyinin müvafiq aparatına vermişik. Və bu şikayətdir. Rəsmi şikayət kimi qəbul olunur. Qayıqar xəttə zəng eləyib demişik. Və eyni zamanda məsələnin qanunsuz olması mənim bu belə deyim də çıxışımda da öz əksini tapır. Bu da şikayət kimi qəbul olunmalıdır.